Mən Ağbabağın məcburi köçkünüyəm. Bu ikinci Qarabağ müharibəz zamanı evim qəzalı vəziyyətə düşüb. Evim daha doğrusu yaşaya bilmərəm. Heç evimin plakanız adı da yoxdur, heç nəyə. Ağdam başçısına müraciət eləyirik. Bizi söyür, təqqir eləyir. Nalayıq söhüşünə bizi təqqir eləyir. Bizə deyir ki, get neyinirsən belə. Əyəm, hara qəlbidir, qoy. Mən Ağdamdan bura vurub gəlmişəm, bir yığın sənədlərlə. Mən sözümü kimə deyim? Bax, sizə deyirəm. Mən bu prezidentə səslənirəm, İlham Əliyev. Bunların arxasında kim var? Bu öz başına da son qoysun. Biz ölürük, xəbəriniz var. Biz ölürük, mən Ağdamdan vurub bura gəlmişəm. Belə olmaz, bəssizsinləri ta. İnanırsan, mən qonşudan 20 manat alıb gəlmişəm. İkinci qrup xəstə qızım var, ömürlü xəstə. Pensiyasını kəsiblər. Ay cəmat, 9 yaşından 26 yaşına tanrıq. Xəstə ömürlü qız uşağı. Pensiyasını kəsib, mən neynə alıb 200 manat çörək pırıyla. Bax, sizə sual verirəm, mənə sualımı cavablandırsın. 200 nəfər, 200 manat mən çörək pırıyla. Özümə dərman alıb, qızıma dərman alıb. Niyə mənim şu an pensiyasını kəsirlər? Bax, başsız qaldıram, neynəyir? Bayramama şahane. Bununla bağlı sosial müdafiə nazirliyi. Demişik, qardaş, demişik. Vurmuşuq, özləri də bilir ki, qızım xəstədir. Deyə bütün sənətlər də buradadır. Baxın, ay cəmat, gör mən nə qədər sənətlərlə gəlmişəm. Bütün məktublar, sənətlər buradadır. Eşitmirlər. Nazirlik kabinetini yazıram, bir-birinin üstünə atırlar. Milli Məclisə yazıram, Bəxtiyar Sadıqov, Ağdam rayonu deputatı. Baxmır ondan sonra. Qadın və Şoxlar Cəmiyyət Əzəm baxmır. Prezident aparatına baxmır. Kim baxsın mənə? Bax, sizə sual verirəm. Mən İlham Əliyev, bax, prezidentimə səslənirəm. Bax, buna niyə baxılmır? Bax, məni kimi insan niyə ölməlidir bu neçə ölkəsində, mən niyə ölməliyəm? Mən Ağdamdan vurub bura gəlmişəm, qonşudan 20 manat almışam. Bəsdirsinləri, ta ölürük. Gəlin işıqlandırın deyə. Peki, yalan deyirik. Mən Ağdam rayonu Quzanlıdan gəlmişəm, biz ölüb qırılırıq, baxan yoxdur. Artıq bəsdirsinləri, buradayıq, valla buradayıq. Başsız qadınam ölürəm, mən. Uşağım xəstə, özüm xəstə. Bütün sənətlər burada, niyə araşdıran yoxdur, niyə baxan yoxdur? Bəsdirsinləri bir ortaya çıxırsan, deyir ki, sən ara qatırsan, nə bilim, hansı bir, nə bilim, nümayəndərin işi adamısan. Mən sözümü deyim, kimə deyim, prezidentə səslənirəm, mən kimə deyim sözümü? Mənim haqqımı yeyirlər, ay bacı. Mən hansı ölkədə yaşayıram, biri məni başa salsın. Ağdam rayonu, biri məni başa salsın. Bu ölkədə nə baş verir, biri məni başa salır. Axı biz ölürük, ölürük. Sən orada bura vurub gəlmişsən, mən ölürəm, mən sözümü deyə bilmirəm. Mən prezident İlham Əliyevə səslənirəm, xahiş edirəm, son qoy, yalvarıram sağa. Bunların arxasında kim var ortaya çıxsın. Qırılıb batırıq, bəsdirin, yalvarıram sizə. Sözümü deyə bilmirəm, Ağdam icra başçısı ilə qəzalı vəziyyətdədir. Niyə baxmırsan, niyə maraqlanmırsan? Mənim imanat ayından bunu yemişsən. Sizə sual verirəm, niyə yemişsən? İkinci Qarabağ müharibəsi zamanı evi tutub qəzalı vəziyyətdədir. Nə pis gündədir, qonşular gəlsin bir işdən çıxardır. Ondan öldü ki, bir zamanda özünkiləri basmışsın. Xanım, xaç edin, xanım, gəl, gəl. Desin, olmaz, ey qəsdini qalırsın. Harun, ya, bu özbaşın altı son qoydu, olmaz belə. Xanım, zəhmət olmasa yap, xanım. Mən orada Ağdamdan bura gəlmişəm. Son qoyun, xaç edin, bəsdirin. Son qoyun, burada biz ölürük. İşıqlandırın, ölürük biz. Ölürük, mən bir ömürlük kəsir, şahın pensiyasını kəsir, qız uşağı ömürlük. Namaz kəsir. Olur, xaç edin, eləmişik, eləmişik, xeyri yoxdur, eləmişik. Asın aparın, bundan öldürəsin, susturasın. Susturasın, bizi basın aparırsın. Hava da bel olacaq, ay qardaş, ay millət, hava da bel olacaq. Asın, Ağdam ölkəsində yaşaya-yaşaya, Azərbaycanda yaşayırsa mən öldürəm. Hal-hazırda aksiyanı dağıtmağa polislər çalışırlar. Sənətdə yolu bağlamayın. Sual verirəm, məni kimi öfkəndir? Ölkələrdə kanlal xərcləri çöndənmə. Amma İlham Əliyev, hər il kanlal xərcləri artırır. Yaxşı, İlham Əliyev. Hamı dövlət işində işləmir. Hamının maaşı qalxmır. Hamının pensiyası qalxmır. Kommunal xərci niyə? Necə verəsiniz kommunal xərci atasınız? Neft qalxır, ərzaq qalxır. Benzin qalxır, ərzaq qalxır. İşıq qalxır, ərzaq qalxır. Aşağı düşün yoluna keçin. Aşağı yola. İşıq qalxır, ərzaq qalxır. İş yola. Qaz qalxır, ərzaq qalxır. İçindən bir qaldırırsan. İçindən bir qaldırırsan. Şurada aşağı var.
Dövlətin maaşları, dövlət içində işləyənlərin maaşları minimum qalxır. Minimum gəldim. Axı hamı dövlət içində işləmir. Kafədə işləyənlərin işi bağlanıb, restoranda işlər bağlanıb, otellərdə işlər bağlanıb, marketlər bağlanıb. Bəs belə zülüm olar? Bütün zillət olar. Necə yaşayam? Yaşadı insanlar necə yaşasın? Biz ölürük. Bir qrup məmurlar yaxşı yaşayır, digərləri acından ölür. Vəssalam. İlham Əliyev, ölkəni idarə edə bilmirsən. Çox xahiş edirəm, çıx get. Əlçək sizdən. 18 ildə oturmuşsan, bəsdir də, bizə zülüm eləmə də. Yazığa, yazığın gəlsin, hörmətlə çıx get. Səni gül çiçəklə yola salaq, əlimizə şar alaq, bayraq alaq, səni yola salaq. Get, əlçək bizdən. Hər, hər, hər. Mən adam sakinliyətə məcburam gəlmişim. Məcburam, məcburam. Hansı ölkədə yaşayıram, mən sözümü azad deyə bilmirəm. Ayıqsız qadınım. Ki, yerdə baxılmır, adam yüzünə baxı, tövbəni təkir eləyir. Yoxdur, milləti millət döv, gəl. Üç dənə adam gəlir. Üç dənə adam gəlir. Sözümü deyə bilmirəm, mən qardaşım, mənim öbürünü xəstə şamını eləyəcək. Keçin, keçin. Niyə xəstə mənim şamını öbürünü xəstə şamı pensiyasını kəsirsən? 9 yaşından 26 yaşında xəstə. Şürək istəyir. Normal iş yeri istəyir, normal maaş istəyir. Öz haqlarını tələb edirlər. İş istəyir. Siyasi məqsədlərə azadlıq istəyir. Darqovda? Yığışırlar meydana. Bu maşın yoldaxı. Hə, yığışırlar. İlk olsa şanlı polislərdir.